İ qrupunun favoriti İngiltərə yığması səfərdə İsrail komandasının müqavimətini qıra bilməyib. İsrail yığması qapıcı Dudu Avatın etibarlı oyunu sayəsində güclü rəqibli oyunda bir xal qazanmağa nail olub. Rusiya və Xorvatiya futbolçularının qələbə çalması isə ingilislərin işini bir qədər də çətinləşdirib. Növbəti xal itkisi Steve McLaren'in başçılıq etdiyi İngiltərə komandasını Avropa Çempionatının finalı mərhələsindən kənar qoya bilər. Maç sonrası mətbuat konferansında McLaren iki xal itirmələrindən təəssüfləndiyini gizlətməyib. Stad, bugün çox pis oynadıq. Bir neçə təhlükəli vəziyyət yaratsaq da onları dəyərləndirə bilmədik. Bu bizə baha başa gələ bilər. Ona görə də hücumda oyunumuzu mütləq yaxşılaşdırmalıyıq.